Hətta nəsə qazilərimiz var. Hamısı da belə bərbad vəziyyətdə. Heç kim baxmır. Xahiş edirik bu dövlətin başçısına yayılsın. Hara? Yəni ki, baxılsın bu qazilərimizə. Bizim talanlarımız, gənclərimiz gelir. Bunların nəsli kəsilməkdir. Hamısı tək şəhərlərdir. Hara baxır bu dövlətin bələdiyyəsi, icramızın başçısı. Hara baxır. Qırxındır bu günləri qırx olacaq. Nə deyəsin, gəlin, gəlin, oğlumun başçısı yoxdur. Nəyə görə yoxdur? Kimə dərdiniz yoxdur? Nəyə görə yoxdur? Hamısı sabah qırxın ərasimidir. Şəhidimiz Məhəmməd Əliyev, Masallı rayonunun Böyük Xıcavar kəndindən. Şəhidimizin atası İlham Əliyev. Gəlmişəm, burada başçısı yoxdur. Baxın, da baxın. Görün, Azərbaycanda belə kişilik qeyrətliyi var, oğrətliyi var. Zən gəlirsə, mənə deyirsə, sən mənlə kişi sohbət edirsə, oğrətlədən pulu yiyirsə, küçük. Başçısı niyə gətirib qoymuşsunuz, gecə yarısı? Abusuz köpək abusuz. Dərdimizi ki nədir, dərdimizi. Əsli bugün bizim şəhidimizə belə hörmət qoyulursa, bizim o qalanca bütün qazilərimizə, deməli ondan artıq hörmət qoyulmayacaq da. Amma yiyirlər, yoğunlayırlar. Bu pulları görər, nə aparacaqlar? Bizlərə görə verib də bu şəhidlər, qazilər canlarını. Dərdimizi kimə deyir, cənab prezident? Cənab Daşali komandan, dərdimizi kimə deyir? Bu dəyərə kəndimizdə 3 dənə qazi var, bir dəfə gəlib yoxlamırlar. Yoxlamırlar. Heç kimlə maraqlanmırlar. Neyə nə lazımdır, o bütün tərdi. Qıçı yerində deyir, başı yerində deyir. 4 yaralı var, 4 qazımız var, heç birinə gəlib dərdindir. Bu da 39-cu gecədir, yoxdur, hələ başqası yoxdur. Hələ çalı dürf olacaq, yoxdur bu. Yoxdur. Kimə deyir dərdimizi? Kimə deyir çünki? Böyükhan kimi adamlardır, pul yiyər. O vursuna heyləmsi, hamısı pul yiyənlərdir. Kəndi neynirlər, kəndin qəbrəsanlığında satıblar, da bunlar. Qırbəyiz.